Novruz gəlir, yaz gəlir. Bir əlində saz gəlir. Bir əlində xonçası, açıb gülün gönçəsi. Bülbülə avaz gəlir. Novruz gəlir, yaz gəlir. Kösa, sən də gəlsənə. Gəlib salam versənə. O torbanı ver görək. Yumurtalar rəng bərəng. Hər biri can dərmanı. Ver dolduraq torbanı. Novruza bax, yaza bax. Bir əriyən buza bax. Sellər axır, şır haşır. Çöllər olur yam yaşıl. Ot bitər, yemlik bitər. Keçəl başda tük bitər. Keçəl başın yağlasın. Dəsmal verin, bağlasın. Rəqs eləyək, oynayaq. Çırdıq çalaq, şadlanaq. Əl çalaq, alqışlayaq. Bu məclisi başlayaq.